Bağışlayan və mehriban Allahın adı ilə. Salam, hörmətli tamaşaçılar. Qlobal TV-nin efirində Allaha doğru proqramında hər birinizi xoş gördük. Ötən verilişlərimizin birində İslamda ailə qurmaq. Ailə qurarkən nələrə diqqət etməliyik? Meyyarlar nələr olmalıdır? Bu haqda söhbət etmişik. Bugünkü verilişimizdə isə ailədə kişi və qadının hüquqları və vəzifələri nələrdən ibarətdir? İslamın baxışı necədir? Bu haqda söhbət edəcək. Verilişimizin qonağı isə ilahiyyatçı Hacı Ramil Əmirovdur. Salam Hacı, xoş gördük sizi. Aleykum salam, çox sağ olun, Allah razı olsun. Dəvətiniz üçün təşəkkür edirəm sizə. Biz də təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəlmişsiniz və yenidən sizi verilişdə görmək şadıq. Çox sağ olun. Biz söhbət etmişik ki, İslamda ailə qurmaq çox mühüm və vacib əməllərdən biridir. Ailə qurarkən kişi və qadının hüquqları məsələsi önə çıxır. Hətta dünyavi baxışla baxan insanlar da bərabər hüquqlu məsələni önə çəkirlər və bu məsələni ailəyə də tətbiq edirlər. İslamın baxışı necədir ailədə? Kişi və qadının hüquqları nələrdən ibarətdir? Bismillahirrahmanirrahim. Çox önəmli və qlobal bir sualdır. Biz insanlara nəzər salanda görürük ki, Allah Taala bütün insanları bərabər şəkildə yaradıb. Bərabər şəkildə yaradıb. İnsanlar, yəni, yaradılış baxımından qadın kişi eynidir. Yəni, heç bir üstünlüyü yoxdur bunların. Necə ki, Allah Taala Quran-ı Kərimin Hucurat surəsinin 13-cü ayəsində buyurur ki, biz, ey insanlar, biz sizi bir kişi və bir qadından yaratdıq. Sonra ardınca buyurur ki, bir-birinizi tanıyasız deyə sizi böyük və kiçik qəbilələrə ayırdıq. Sonra ardınca gözəl bir söz buyurur. İnnə əkramakum indallahu ətqakum. Həqiqətən sizin ən hörmətliniz, ən pərhizkar olanınızdır, təqvalı olanınızdır. Allahdan qorxub günahdan çəkinənizdir. Baxın, biz bu ayə nəzər etdiyi də görürük ki, Allah üçün qadın ya kişinin üstün olması önəmli deyil. Əsas önəmli onların təqvalı olmasıdır, günahdan çəkinməsidir, pərhizkar olmasıdır. Bu çox önəmlidir. Bu baxışdan da biz baxır görürük ki, İslam o qədər qadına dəyər verir ki, heç kişidən də az deyil onun dəyəri. İslamda qadının dəyəri o qədər önəmli bir məsələdir ki, biz baxırıq 7-ci əsrə, Quran ki, o vaxt nazil oldu, İslam gəldi, o vaxt qadına dəyər vermirdilər. Qadının, o qədər qadına baxışları mənfi idi ki, qız uşağı dünyaya gələndə o uşağı neynirdilər, diri-diri bastırırdılar, dəfn edirdilər ki, onlar üçün o yaxşı sayılmırdı. Hətta eşidəndə ki, birinin qız uşağı dünyaya gəlib, bir üzünün rəngi qaralardı, xoşuna gəlməzdi. Qızlı ərə verəndə, ailə sahibi eləyəndə, qızın seçim etmək haqqı yoxdur, hüququ yoxdur ki, necə ki, kişi seçim edir, qadın da seçim etməlidir İslam'a görə. Amma o zaman da seçim etmək haqqı yoxdur. İslam gələndən sonra, Quran-ı Kərim nazilindən sonra qadına haqq verdi, hüquq verdi ki, siz də seçim etmək haqqınız var, seçim edə bilərsiniz. Amma qadınla kişinin yaradılışı fərqli olduğuna görə, yaradılış baxımından eynidir, amma düşüncə baxımından, emosiya baxımından, fiziki güc baxımından qadınla kişi fərqlidir. Qadınlar incə, zərif, lətafətli, emosiyalı bir varlıqdırlar. Bu baxımdan onların özünə görə hüquqları var, haqları var. Məsələn, qadın üçün ən böyük hüquq, haqq, analıq haqqıdır ki, onu Allah qadına verib. Qadın o haqqdan bəhrələnib. Amma kişi bu haqqı verməyib. Kişiyə başqa haqqlar verir, məsələn, başçılıq haqqı verib kişiyə. Bu baxımdan biz desək ki, hamısı gender bərabərdir, var ki, hamısı eyni hüquqdur, ya bu yanlış fikirdir. Hüquqlar insanlara görə, bu qadınla kişinin yaradılış formasına görə dəyişir. Bəzi haqqlar kişiyə verilib, bəzi haqqlar Allah qadına verib. Bunu biz bu cür anlamalıyıq, dərk etməliyik. Bəli, Hacı. Hətta kişi və qadınların hüquqları ilə yanaşı vəzifələr də müəyyən olunmuşdur ki, hər bir vəzifə özü ilə məsuliyyət də gətirir. Bəzən insanlar ailədə ancaq hüquqlar məsələsinə toxunurlar ki, kişi ailədə deyir, mənim hüququm budur, bunu əməl etməlisən, ondan tələb edir, qadın da öz hüquqlarını tələb edir. Amma heç ailədə kişi olsun və yaxud da qadın olsun, vəzifələrini önə çəksin, mən bu vəzifəni etməliyəm, məsuliyyətim budur, onu heç önə çəkmirlər. İslam bu yanaşmada kişinin və qadının vəzifələri nədir, bölgüsünü izah aparmışdır?
biz Peyğəmbər salavatlarının həyatına nəzər etsək, görərik ki, Peyğəmbərin zamanında Peyğəmbərimiz Həzrəti Zəhrənin Həzrəti Əlini evləndirəndən sonra ilk gün ki, getdi onların evinə, orada vəzifə bölgüsü apardı. Buyurdu Zəhrəcan, evin daxili işləri sənə aiddir, çörə bişirmək, yemək bişirmək, evin təmizliyi, bunlar sənə aiddir, övlad tərbiyəsi. Amma Əlican, evdən xaric olan işlər, evin çöl işləri, odun doğramaq, evin maddi ehtiyacını təminləmək, yəni sənə məxsusdur, sənə aiddir. Həzrəti Zəhra buyurur ki, Allahdan başqa heç kim bilmədi ki, Peyğəmbər mənə bu vəzifəni verəndə mən çox sevindim, çox xoşaldım ki, Peyğəmbər bu vəzifələri, övlad tərbiyəsini mənə həvalə elədi. O qədər önəmli bir məsələdir ki, bu vəzifə məsələsi. Biz əksər insanlar deyək, bu vəzifədən xəbərsizik. Biz ailələri nəzər salanda, elə müraciət əsasında bizə müraciət edirlər, görürük ki, bir çox problemlərin kökündə qadınla kişinin öz vəzifələrindən xəbərsizliyidir. Bilmirlər ki, burada mənim vəzifəm nədir, yollaşımın vəzifəsi nədir. Bunun üçün də bu nəzərə alaraq biz bu gün inşallah həm qadının vəzifələrini deyəcəyik, həm kişinin vəzifələrini deyəcəyik. İlk öncə qadının vəzifələrindən başlamaq lazımdır. Qadının bir neçə vəzifəsi var ki, həyat yollaşının qarşısında onu icra eləməlidir. Birinci vəzifəsi həyat yollaşına qulluq etmək, xidmət eləmək. Adətən bizim cəmiyyətdə bu yaxşı qarşılanmır. Deyir, niyə mən ömür boyu yollaşıma qulluq etməliyəm? Mən nökər deyiləm, mən hambal deyiləm, bunu niyə etməliyəm? Amma buna diqqət eləmirlər ki, bu məsələ Allahın tapşırığıdır, Peyğəmbərin buyurduğudur və o qədər böyük səbabı var ki, başqa yerdə o səbabı əldə edə bilmərik. Bu məsələnin mühüm olmasına biz nəzərə alaraq Həzrəti Əlinin gözəl bir kəlamı var, buyurur ki, qadının cihadı həyat yoldaşına xidmətdədir. Niyə bu hədisi Peyğəmbər imam buyurur? Çünki o zamanlarda qadınlar gəldilər, dedilər ki, bizim cihad eləmək haqqımız yoxdur, cihad edə bilmirik, o səbaba biz nail ola bilmirik və biz neyniyək? Bu hədis Peyğəmbərdən də var, Həzrəti Əlindən də var ki, qadının cihadı onun ərinə qulluq etməsidir, xidmət eləməsidir. Yaxşı qadın, bacarıqlı qadın ərinə xidmət eləyər. Ərinə qulluq eləmək, ərə xidmət eləmək asan bir iş deyil. Hər qadın bunu bacarmır. Qadın var, ərini göyə də qaldırar, qadın var, yerə də bura bilər. Qadın var, ailəsində xoşbəxtliyi yarada bilər, qadın var, bədbəxtliyi yarada bilər. Yəni, qadının burada bacarıqlı olmasından xəbər verir ki, qadında bu potensial, bu güc var, edə bilər. Sadəcə bu barədə məlumatlanmalıdır, mariflənməlidir. İkinci bir vəzifə qadının ərə itaat etməsidir, tabi olmasıdır. Bu, belə deyək, bu vəzifələr əxlaqi vəzifələrdir, saydığımız vəzifələr. Bəziləri şəri vəzifələrdir. Şəri vəzifələr azdır, amma əxlaqi vəzifələr genişdir. Bu itaat məsələsi də şəri bir məsələdir. Hədisdə buyurulur ki, əgər qadın ərindən icazəsiz evdən çölə çıxarsa, o evə qayıdana qədər, ya əri ondan razı olana qədər Allaha qəzabləndirir. Biz görürük ki, nə qədər qadınlar var ki, ərindən xəbərsiz çölə gedir. Gedir qonunun evinə, gedir bazarlıq edir, gedir harasa gəzməyə, amma ərinə demir. İslam deyir ki, olmaz. Gərək qadın evdən çölə çıxdı, ərindən izin alsın ki, gedə bilərəm yoxsa yox. Bu, itaatın vacib olmasını xəbər verir. Üçüncü bir vəzifə ki, qadın həyat yoldaşının müqabilində bunu eləməlidir, ərə ehtiram etməkdir, ərə hörmət etməkdir. Ərə ehtiram deyəndə qadın ər ki evə gəlir, qadına salam versin, ona təhqir eləməsin, ona hörmətsiz eləməsin. Deyirlər, qadın ki, ərə hörmətliyir, burada qadınla ər arasında bir sevgi də yaranır. Eyni zamanda, əgər qadın ərinə hörmət edərsə, uşaqlar hər ikisini hörmət edər. Həm anaya hörmət edər, həm ataya. Əgər qadın ərinə hörmətsiz eləsə, uşaqlar hər ikisini hörmətsiz edəcəklər. Bu, yəni yazılmayan bir qanundur ki, ehtiram eləməyin o qədər önəmi var. Digər bir vəzifə, dördüncü bir vəzifə xoş əxlaqlı olmaqdır. Biz hər birimiz xoş əxlaqlı insana xoşumuz gəlir. Xoş əxlaq insana danışanda ondan zövq alırıq, gözəl əxlaq sahibidir. İndi bu xoş əxlaq ailədə olsa necə? Xanım ərinlə xoş danışsan, səs danışanda səs tembirində diqqətləsin ki, səsi ucalmasın, qışqırmasın, ehtiramla danışsın, ədəblə danışsın. Əlbəttə, bu danışıqlar qadınla kişi arasında olan münasibəti bərpa eləyər. Beşinci bir vəzifə həyat yoldaşının isti qarşılamaqdır.
Bu o qədər önəmli məsələdir ki, adətən buna çox diqqət olunmur. Məsələn, kişi evdən çölə çıxanda xanımını qapıya kimi ötürsün. Desin, yaxşı yol, Allahımdan da işin uğurlu olsun. Kişi çox güzel zihniyyətlə evdən çıxacaq. Evə gələndə kişi xanım gəlsin tez onu qarşılasın. Salam versin, xoş gəldin desin, güləri yüzlə qarşılasın. Onda kişi olar, kişi də sevinər, o bütün yorğunluğunu unudacaq. Peyğəmbər zamanında bir kişi gəldi, dedi, ya Rasulallah, mənim bir xanımım var. Evdən gedəndə məni qapıyacan ötürür. Evə qaydanda məni qapıda qarşılayır. Mənim yəni güləri yüzlə qarşılayır. Peyğəmbər buyurdu, Allahın yer üzündə bir zavodu var, fabrika var. Sənin yoldaşın o fabrikanın işçisidir. Elə bir Allahsın işləyir. Hətta ona 70 şəhidin savabı veriləcək. Hətta bu qədər savablar. Bu hətta bu qədər savab var. Amma biz sohbət bunun fərqinə varmırıq. Çox adi bax. Kişi gedir, xanım bilmir ki, hasan getdi, hasan gəldi, gəlir ki, xanım hələcə ya telefondadır, ya sosial şəbəkədədir, xəbər yətdir ki, gəlib evə. Amma kişinin bu gözləntisi var. Neçə də məsələn olub kişilər deyiblər ki, bizim gözləntimiz var ki, biz evə gələndə yoldaşımız bizi qarşılasın. Bizə xoş gəldin desin. O qədər önəmli bir əhəmiyyət bir məsələdir. Digər bir vəzifə həyat yoldaşının qadın həyat yoldaşına öz eşqini, öz sevgisini bəyan eləsin. Çox önəmli bir məsələdir. Qadınla kişinin sevgisində bir fərq var. Kişilər adətən xoş deyirlər ki, xanım onlarla ədəblə danışsın. Nazla danışsın, qəmzəylə danışsın. Məsələn, desin ki, səninlə fəxr edirəm, səninlə qurur duyuram. Sən gözəl atasan, gözəl həyat yoldaşısan. Bu cür kişi danışmaq kişiyə bir növ sevgidir. Kişi bu cür sevgini istəyir. Ona görə xanım vəzifə xanımın əxlaqi vəzifəsidir ki, evdə həyat yoldaşına öz sevgisini bildirsin. Digər bir vəzifə münasib yemək hazırlamaqdır. Xanım bacardığı qədər həyat yoldaşının gözəl yeməklərdən, tamamlardan, sevdiyi yeməklərdən hazırlasın. O zaman həm onun qəlbi şad olar, həm xanım o zaman kişinin sevincindən xanım da sevər ki, mənim yoldaşım yedi, təşəkkür elədi, sevindi, o da sevinəcək. Ona görə bu əxlaqi məsələlər diqqətli lazımdır. Hazır, belə qeyd edirlər ki, kişi əgər bir işdən gəlirsə, yorğun gəlirsə, evdə müəyyən qədər problem olubsa, qadın deyir, o problemləri deməsin. Gətirsin, süfrə düşsün, kişiyə yemək versin, öz halları özlərinə gəlsin, ondan sonra deyir, problemləri desin. Bəli, gözəl bir nöqtəyə toxundunuz. Bunu mən özüm də qeyd edəcəkdim. Kişi ki, evə gəlir, xanım onu qarşılığından sonra tez problemlə deməsin. Ay, uşaq belə elədi, ay, filan şey belə oldu. Kişi artıq yorğunluğu var. Adaptasiya olmalıdır. Bəli, o zeyni yorğunluğu var. O istəyir, biraz dincəlsin. Hətta deyirlər ki, kişi ki, evə daxildi, 90 dəqiqə, 1 saat yarım. Qadın nəsə deməsin. Dincəlsin, beyni, yeməyini yesin, çayını içsin, dincəlsin. Beyni rahatlaşından sonra, yorğunluğu çıxan sonra onda problemini ona desin. O zaman kişi onu rahat şəkildə problemi dinləyəcək. Aha, bəli, bu qadınların İslamın baxışının vəzifələridir. İki dənə vəzifəsi var. Biri qadın həyat yoldaşının bəzənməsidir, ətirlənməsidir. İmam Sadiq Əleyhisselam buyurur, qadınların ən yaxşısı o qadındır ki, həyat yoldaşı üçün ətirlənsin, ətir vursun. Bu çox təəssüf ki, bizim zamanımızda bu biraz əksinə olub. Evdə görsən bəzənmir, evdə özünə fikir vermir, diqqətləmir. Çölə çıxanda bəzənir, ətirlənir. Bunu evdə eləməlisən yoldaşın, çölə eləməlisən yoldaşın, bunu görsün. Çöldə eləməyən bunun heç faydası yoxdur, başqasınca bəzənirsən. Amma evdə bəzənsə, həyat yoldaşı bunun bəzənmiş halda görsə, o zaman həyat yoldaşının xanımına bağlanmağı, xanımına sevgisi daha da artacaqdır. Cəmiyyət islah olar. Bəli, əlbəttə. Fəsadın da qarşısı alınacaq inşallah. Axırıncı bir vəzifə dediyim, öz paçlığını, iffətini, hicabını qorumaqdır. Bu həm də qadının şərhi bir vəzifəsidir. Qadın iffətli olsun, hicablı olsun. Hicab Allahın tapşırığıdır. Allahın vacibədir ki, qadın nə qədər özünü örtsə, bürünsə, hicaba bağlansa, o qədər dəyərli olar, o qədər hörmətli olar. Həm Allah yanında, həm insanların içində hörmətli və dəyərli olacaq. Allah istəyir qadın hicab bağlamaqla, öz iffətini qorumaqla dəyər tapsın, dəyərli olsun. Bu da Quran-ı Kərimdə Nur surəsinin 31-ci ayəsində var. Qadının örtünməsi, hicaba girib bağlanması və hədislərdə də buna işarə olunubdur. Bəli, hazır qadının vəzifələrini dediniz İslami baxışdan. Doğrudan da İslam ən ali nöqtələrə toxunub. Çünki bunları həddə etməklə ailədə xoşbəxtlik yaratmaq olar, cəmiyyəti islah eləmək olar və həm öz dünyasını xoşbəxt edə-edə Allah Taala da qiyamətdə ona əcrlər, mükafatlar verir. Bu bir tərəfi, ailənin bir tərəfi ki, qadının vəzifələri və kişinin vəzifələri nələrdən ibarətdir? Kişinin vəzifələri qadının vəzifələrindən çoxdur. Çoxdur. Kişinin məsuliyyəti ağırdır. Kişinin əsas, yəni öndə olan vəzifəsi
başçılığıdır. Bunu Qur'an-ı Kerim təyin edir, biz təyin etmirik. Qur'an buyurur, Ər-ricalu qəvvamun ələn-nisa. Kişilər qadınların başçısı və qoruyanıdır. Biz əvvəl də qeyd elədik, burada qadının, kişinin qadından üstünlüyü demək deyil. Əgər kişi qadının başçısıdırsa, bu o demək deyil ki, kişi qadından üstündür. Sadəcə bu vəzifəni Allah ona görə kişiyə tapışırıb ki, kişi həm fiziki baxımdan güclüdür, həm də qadına nisbətən kişi məntiqlidir. Təfəkkürü emosiyasına qalib gəlir. Qadında emosiyalar məntiqə qalib gəlir, təfəkkürə qalib gəlir. Amma kişidə təfəkkür emosiyaya qalib gəlir. Bu baxımdan Allah ailənin başçılığını kişiyə tapışırıbdır və kişinin məsuliyyətini ağırlaşdırıbdır. Kişi ailənin maddi mənəvi ehtiyacını təmin etməlidir, ailənin ağır işlərini kişi görməlidir, çünki başçıdır, başçının da özün, ailə üzvlərində bir məsuliyyəti vardır. Bu birinci vəzifəsidir. İkinci vəzifəsi gözəl əxlaqlı və rəftarlı olmaqdır. Kişi həyat yoldaşı ilə, gözəl əxlaqla, ədəb ilə rəftar eləsin. Hər birimiz istəyir ki, bizdən yaxşı rəftar olunsun, gözəl davransın. Eynən qadın da bir insandır, şəxsiyyətdir. O da istəyir ki, həyat yoldaşı ondan mehriban davransın, ona ədəblə, əxlaqla davransın. Ona görə bu məsələlərə çox diqqət olunmalıdır ailədə. Üçüncü bir kişinin vəzifəsi məhəbbət və sevgisini bildirməkdir. Bu çox önəmli vəzifələrdəndir. Adətən bizim cəmiyyətdə biraz azalıbdır bu. Hətta Peyğəmbərimiz buyurur, əgər bir kişi həyat yoldaşına desə ki, mən səni çox sevirəm, bu söz ömrünün axırına kimi onun ürəyindən çıxmayacaqdır. Bu adətən əvvəllərdə olur, sonradan bu azalır. Amma heç olmasa gündə bir dəfə də olsa, gündən bir də olsa kişi xanımına öz sevgisini bildirməlidir. Digər bir vəzifə qadına ehtiram etməkdir. Kişi qadına ehtiram etməlidir, hörmət eləməlidir. Quran buyurur, onlarla gözəl davranın, gözəl rəftar edin. Hörmət deyəndə qadını yenə təhqir eləməsin, alçatmasın, ona qarşı mehriban olsun, onun gözəl adla çağırsın, ondan danışanda gülərizlə danışmalıdır. Hətta hədisdə var ki, kişi qadına qarşı qaşqabaqlı olmamalıdır, yəni qaşqabaqla danışmamalıdır ondan. Digər bir vəzifəsi həyat yoldaşının tənbih və təhqir etməkdən çəkinməlidir kişi. Biz görürük cəmiyyətdə bu çox yayılıb. Kişi qadını təhqir edir, söyür, alçaldır, bilmən kişiyə mən olar. Amma bilmir ki, bu təhqir eləməyin kişinin qadının ruhiyyəsində nə qədər böyük mənfi təsir bıraxır. Qadınlar var ki, o qədər təhqir olunurlar ki, artıq depresiyaya düşüblər. Artıq kişiyə qarşı bir kin yaranır bu qadında. Bu baxımdan İslam bunu qadağan edirdi. Qadınları təhqir eləmə, alçatma, o da bir şəxsiyyətdir. Onunla ədəblə davran, bu işindən çəkin. Çəkinməsən onun acı bir nəticəsi olacaq yenə gələcəkdə. Ondan sonra digər bir vəzifə ailənin rifahını yaxşılaşdırmaqdır. Kişinin vəzifəsidir ki, qadının maddi ehtiyacını təmin eləsin. Əgər kişi işləyirsə, gedib çalışırsa, bu yolda dünyasını dəyişsə, şəhid hökmündədir. O qədər önəmi var maddi ehtiyacları təmin eləmək kişinin vəzifəsidir. Digər bir vəzifəsi kişinin təmiz və səliqəli olmasıdır. Adətən kişilər xanımdan bunu istəyirlər ki, xanım təmiz olsun, səliqəli olsun, özünə baxsın. Necə ki, bunu kişi xanımından istəyir, eləcə də qadınlar bunu kişilərinə istəyir. Hətta bu vəzifədir kişi üçün. Hədislərdə var ki, kişinin səliqəsi həmanı qadının iffətli olmasına səbəb olar. Kişinin səliqəsizliyi qadının iffətsizliyinə səbəb olar. O qədər önəmli bir məsələdir. Ona görə kişilər özünə baxmalıdır, geyiminə, keçiminə, ailə yanında baxmalıdır ki, xanımın da buna ehtiyacı vardır. Digər bir vəzifə öz paçlığını və iffətini qorumaqdır. Necə ki, kişi istəyir, qadın günah işlərdən uzaq olsun, pis işlər görməsin. Eləcə də kişi də, xanım da istəyir ki, həyat yoldaşı günah işlərdən, haram işlərdən, zinadan, belə şeylərdən uzaq olsun, özünü qorusun. Ondan sonra digər bir əsas vəzifələrdən biri də həyat yoldaşına vaxt ayırmaqdır. Bu çox önəmli və vacib deyilən məsələdir bu. Baxın, elə bir dövrə çıxmışıq ki, elə bir dövrdə yaşayırıq ki, ailəyə vaxt ayırmaq çox azalıb. O qədər sosial şəbəkələr vaxt ayırırıq, o qədər çöldə dostlara vaxt ayırırıq, ailəyə vaxt ayırmırıq. Peyğəmbərin gözəl bir hədisi var. Peyğəmbər buyurur, bir kişinin ailəsinin yanında oturması, onunla söhbət eləməsi Allah yanında daha sevimlidir. Mənim məscidimdə etiqaf saxlamasından. Məsciddə etiqaf üçün olur da, ildə bir dəfə müstəhəbdir ki, saxlayasın. Üçün oruç tuturlar, ibadət edirlər,
zərri ehtiyac üçün çölə çıxırlar. Daim məsciddə olurlar. Görün nə qədər böyük bir səbəb var bu məsciddə bu əməlin. Amma peyğəmbər bir kişi xanımının yanında otursa, onunla həmsöhbət olsa, mənim məsciddə etiqaf salxanımdan daha sevimlidir Allah yanında. Yəni o kişi oturur, həyat yoldaşına söhbət edir. Bu vaxt ayırmağın çox faydaları var. Məsələn, kişi oturur, uşağından danışır, yoldaşından danışır, söhbətləşir və səbəb olur ki, onların problemlərindən xəbərdar olur ki, xanımın nə problemi var, həyat yoldaşımın nə kimi problemləri var, bəlkə mənə deyə bilmir burada desin, uşağın bəlkə bir problemi var. Danışanda həm böyük bir səbəb qazanır, əcir qazanır, həm də ki, ailənin problemindən xəbərdar olur və münasibətlər istiləşir. İsti bir münasibət olur, ailələrin aralarında sevgi yaranır. Necə ki, bir çox insanlar bəzən buna görə müraciət edirlər ki, yoldaşım mənə vaxt ayırmır, ancaq dostlarına, ancaq sosial şəbəkələrə. Bu təəssüf ki, yayılıbdır. Bunun qarşısını almaq lazımdır. Digər bir vəzifə də deyim, hədiyə almaq və səfərdən gələndə hədiyə almaq. Həm səfərdən gələndə, həm evdə hədiyə almaq sevgi nişanasıdır. İnsan sevdiyi insana, xoşladığı insana hədiyə alır. Kişi də yaxşı olar ki, həyat yoldaşına xüsusi günlərdə hədiyə alsın. Bu hədiyə səbəb olar ki, qəlbdə kinlər çıxsın, sevgi yaransın, sevginin yaranmasına bir səbəb olsun. Sonuncu bir vəzifəni deyim, tamamlayayım. Sonuncu vəzifəsi budur ki, kişi ev işlərində yoldaşına kömək eləyə, həmkarlıq edə. Bu adətən çox azdır bizim cəmiyyətdə. Hətta mənfi də baxa bilər. Hətta pis baxırlar ki, kişi niyə ev işlərini görsün. Amma müəyyən qədər, məsələn, kişi əgər işləyirsə, səhər gedir, axşam gəlirsə, xanım evdədirsə, təbii ki, ev işlərini xanım görür. İndi məsələn, kişi gəlib evə, görür ki, uşaq ağlayır, kiçik uşaqdır. Qoymur, məsələn, yoldaşı yemək bişirsin. Bu zaman tutub uşağı saxlayar, xanım yemək bişirər. Ya xanımın işi çoxdur, ya xəstədir, kişi ev işlərində xanıma kömək eləyər. Bunun da böyük bir səbəbi var. Əhl-Beyt, İmam Əli bu işdə bizə nümunədir. Hətta imamların birində belə səhv etməmsə İmam Sadiq əleyhissalamdan Ramazanda öz yoldaşına kömək edərdi ki, o da oruç tutur, yorğundur, halsız olur. Ona kömək etsin, çünki xidmətində dururdu. Bəli, bütün ilə imamların həyatında, peyğəmbərlərin bu biz şahid oluruq. Bəli, nümunə kimi görmək olar. Təşəkkür edirik Hacı. Çox sağ olun. Xoşucan məlumatlar verdiniz, elinizdən bəhrələndik. Və ümid edirik ki, inşallah qulaq asan tamaşaçılar, gənc ailələr baxarlar, öz hüquqlar və vəzifələrini öyrənib əməl edərlər. İnşallah, Allahın köməyi ilə. Dəvətin üçün çox sağ olun, Allah razı olsun. Sağ ol. Hörmətli tamaşaçılar, siz Global TV-nin efirində Allaha doğru verilişinə baxdınız. Sağ olun, gələn görüşlərə qədər.